Yaldasız, sabahdan etibarən havanın şəraiti dəyişəcək. Hazırda Dövlət Dəniz Agentliyindəyik. Dənizdə küləyin hündürlüyü, dalğanın hündürlüyü 3 metrdən 7-9 metrə qədər çatacaq. Külək isə arabir olaraq 38-40 metr saniyədək şiddətlənəcək. Bizə ətraflı məlumatı Dövlət Dəniz Agentliyinin mətbuat katibi Tural Müseybov verəcək. Xoş gördük Tural müəllim. Salam əleyküm, hər vaxtınız. İstəyirəm ki, xüsusi təhlükəli hidrometeoroloji xidmətinin milli mərkəzinə daxil olduğu andan etibarən gəmi sahibləri, liman kapitanları və liman nəzarət fəttişləri müvafiq tədbirlərin görülməsi və xidmətin gücləndirilməsi ilə bağlı təlimatlandırıb, eyni zamanda gəmilərin hərəkətini xidməti ərazisində, lövbərdə duran və hərəkətdə olan gəmilərə də artıq məlumatlar ötürülübdür nəndən etibarən. Yəni, proqnoz daxil olduğu andan etibarən artıq bu tədbirlər həyata keçirilib. Amma hava şəraitinə uyğun olaraq sizin də vurguladığınız kimi, yəni sabahdan etibarən, hansı andan etibarən artıq havanın dəyişməsi gözlənilir, küləyin şiddətlənməsi gözlənilir, o andan etibarən hava şəraitinə uyğun olaraq gəmilərin lövbər sığınacaqlarına yerləşdirilməsi milli mərkəzin təcrübəli kapitanlar tərəfindən reallaşdırılacaq və eyni zamanda gəmilər lövbər sığınacaqlarına yerləşdirildikdən sonra gəmilərin lövbərdə durma prosesi radarlar vasitəsilə tam nəzarətdə və müşahidə altında saxlanılacaq və mən bir məsələni sizin üçün də qeyd edeyim, yəni göstərmək istəyirəm ki, hal-hazırda və bu fasiləsiz olaraq həyata keçirilir və davamlı olacaq. Azərbaycan Respublikasının sahil boyu ərazilərində son navigasiya və rabitə stansiyaları hal-hazırda ümumiyyətlə bu belədir, tam işlək vəziyyətdədir və yüksək səviyyədə də xidmət həyata keçirilir və gördüyünüz kimi biz onları onlayn şəkildə o həmin stansiyaları izləyə bilərik. Azərbaycan Respublikası, gördüyünüz bütün bu stansiyalar Azərbaycan Respublikasının sahil boyu ərazilərində yerləşir və bu stansiyaların bu cür izlənilməsi orada baş verə biləcək hər hansı bir hadisənin operativ olaraq qarşısının alınması deməkdir və stansiyaların tam olaraq nəzarətdə onlayn saxlanılması deməkdir. Eyni zamanda gördüyünüz kimi faktik olaraq bu dəqiqədə bu xidmət həyata keçirməkdədir. Yəni, nəinki bugün, nəinki sabah. Dövlət Dəniz Agentliyinin Milli Mərkəzi, bayaq da qeyd elədiyim kimi, təcrübəli kapitanlar tərəfindən idarə olunur və bu idarə etmə zamanı da fasiləsiz xidmət həyata keçirməkdədir, istənilən hava şəraitində. Və qeyd edeyim ki, Azərbaycan Respublikasının ərazi sularında, istər Azərbaycan, istərsə də xarici bayraq altında üzən gəmilərin dəniz üzgüçülüyünün təhlükəsinin təmin edilməsi fasiləsiz həyata keçirməkdədir. Dövlət Dəniz Agentliyinin Milli Mərkəzi tərəfindən ərazisində bütün texniki avadanlıqlar vasitəsilə müşahidələrin gücləndirilməsi və bayaq da qeyd elədiyim kimi dəniz gücünün təhlükəsizliyinin, təhlükəsizlik hərəkətinin reallaşdırılması həyata keçirilir və gördüyünüz kimi monitorlar vasitəsilə də siz müşahidə edə bilərsiniz ki, bu dəqiqə bizim kapitanlar fəaliyyətdədirlər, idarə edirlər, həyatda hərəkətdə olan gəmilərin təhlükəsizlik hərəkəti təmin edilməkdədir və bütün bu monitorlarda yəni peşəkar dənizçilər tərəfindən bu daha yaxşı müşahidə oluna bilir və bu xidmət həyata keçirilməkdədir. Qeyd eləmək istəyirəm ki, Dövlət Dəniz Agentliyinin Milli Mərkəzi aidiyyatı qurumlarla söhbət gedir, Fövqəladə Hallar Nazirliyinin Böhran Vəziyyətlərində İdarə Etmə Mərkəzi, Azərbaycan Respublikası Müdafiə Nazirliyinin Hərbi Dəniz Qüvvələri, Dövlət Sərhəd Xidmətinin, Sahil Mühafizə Xidmətinin deməli, növbəçi xidməti, Xəzər Dəniz Gəmiçiliyi Səhmdar Cəmiyyətinin növbəçi xidməti, Dövlət Neft və BP şirkəti ilə də tərəfimizdə mütəmadi olaraq informasiya mübadiləsi həyata keçirməkdədir. Çox sağ olun, Tural müəllim. Bəli, biz Dövlət Dəniz Akademiyasındaydıq. Qeyd edim ki, Dövlət Dəniz Agentliyi daima gücləndirilmiş iş rejimindədir və Tural Müseybov bizə hava şəraiti ilə bağlı, sabahki hava şəraiti ilə bağlı ətraflı məlumat verdi. Ölkədə və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə, realı izləməkdə qalın.